Sevgili gənclər, vaxt vədə yetişdi. Mayın 20-si və 21-i qəbul imtihanının birinci cəhdidir. Hər birinizə bu imtihanda uğurlar arzulayıram. İmtihan vaxtı qapalı sualların hamısını yazmağa ehtiyac yoxdur, əgər hamısını bilmirsinizsə. Şübhəli qaldığınız, cavabı yadına düşmədiyiniz mövzuları cavablandırmayın. Çünki onlar sizin balınızdan aparacaq. Açıq tipli testlər və həmçinin situasiya tipli məsələlərin həllində isə cavabların hamısını yaza bilərsiniz. Çünki orada səhv düzü aparmır. İmtihan vaxtı maksimum diqqətli olun. Sualların şərtini oxuyarkən, cavabları oxuyarkən diqqətli oxumaq lazımdır. Və ətrafınızdakıların sizə sual verməsinə, sizdən kömək almasına imkan verməyin. Çünki onların biliyi olsaydı sizdən kömək almazdı. Siz öz işinizə, öz testinizə odaklanın. Bilin ki, sizi özünüz xilas edəcəksiniz. Birinci cəhddə hər kəsə uğurlar.